talent yazımı. Bilmək, uşaqdan haqqında, körpələr haqqında yazmaq çox çətindir. Deməli, 50-ci il, bilmirəm, muhtemelen bəlkə siz də iştirak eləmişsiniz. Xanım bunun ağlanan qulluğunda Gənclər Günü oldu. Gənclər Günü kim qəzet yazırdısa, gəlib öz şiirini, hikayəsini oxuyurdu. Mən də Bakıya Şıraqşırqa məktəbində qoydum. Orada Əmir Şəhərləşman müəllim vardı, mənə məsləhət gördü ki, sən yazırsan, hekayələrini oxumuş, əl yazmalarını. Məni bura göndərdi. Gəldim, bura bir-iki dəfə qulaq astı verdim. Nəysə, nəhayət bir hekayəni burada oxudum. Özü də məsləhətçi aşağıya Ölürler bəstələrə, 5 nəfərə Süleyman Rüstəm, 4 nəfərə Osman Sarıbəyli. Sonra İmam. Cavab Paşa. Mən onda oxudum, Emir Cavab Paşa. Onda mən oxudum onlar üçün 2 tinti hekayəsini. Qalacaq mənim hekayəm. Ona deməli, Emir Cavab deməli, bəyəndi, öz fikirləri söylədi və tapşırdı ki, gedərsən xaricə sloganın qeyərçi jurnalına, mənim adını görürsən, bu hekayə orada çap olmalıdır. O hekayə çap olmalıdır. İndi də onu saxlamışam, mən gələcək kitab yazıram, əslində nəslə, və onu saymışam. O vaxtdan deməli məndə o yarandı, daha da belə həvəs yarandı və mən başladım yazmağa. Və kiçik hekayələr, müstəqə böyük hekayələr, universitet hekayələrlə keçdim, tarixi ilə başlayayım. Mənim yaradıcılığımda bugünkü ümumiyyətlə böyük vəciblər səfər yazmağında həyatımda mənə kömək edənlər, mənə tarix olanlar, mənə məsləhət verənlər çox olur. Birinci növbədə elə mən Şəfət müəllimə. Ona çox sağ olun, deyirəm. Deməli, mənim Mərhəbə Sadıqov haqqında, yox, Sarı Qədimov haqqında yazdım, ev ruhunda. Bir də Kapitan Milyona doğru kitabım nəşriyyatdaydı. Bu Sovyet dövrünün bu qarşı vaxtında onu təxriz aldım. Gəldim Şəddətin yanında. Şəddət mənim vəziyyət elədir. Tez elədi, qulaq asıladı, böyük kişi deyildi, qulaq asıladı. Zəng elədi, mənim bu kitablarım ikisi də bir alıcı çıxdı. Mən ona görə Şəddət müəllimə çox minnətdarım, təşəkkür edirəm. Sonraki Azər Şirinli Qullar və başqa kitablarım, başqa səhnə əsərlərim. Mən sizə çox minnətdarım, çox sağ ol deyirəm, Qaziyə çox sağ ol deyirəm, yaxşı deyirəm. Qara xanım çox sağ ol, mən sizi çox istəyirəm. Yaddan çıxıb onu bir dənə qəbul aldım. Mən Nilufər deyirəm ona. Nilufər xanım çox sağ olun, Allah sizdən razı olsun. Baba, çox sağ olun. Kövrəklim səhvəliklərinə çox sağ olun. Mənim xanım qızım çox sağ ol. Ben aileme size geldiğiniz her şeyi farkında sağlayız. Geldiğiniz kulak astınız, fikriniz için dediniz. Adım Meryem Hükümet'den bilgiler geldiğini açıklığı bir işten ki bunların hemşire meseleci olur, köyümüz o vakti biz işleyerlerinize hanımlarız. Zeynep böyle bizi geldiğinizde Zeynep böyle bir rahmetli geldi, onu rahmet edersin. O beni hoşum. Şimdi ben size büyük teşekkür ederim. Kendisine hemşirelere sözümlerdi, benim hakkımda yaşına kadar böyle. Şimdi de diyesen, işte bildiğin əlaqədə diyesen olacak böyle bir şey. Kızlar ben size çok minnettarım, çok sağ olun diyorum ben size. Ayaklarınız var olsun ki gelmişsiniz. 177 nömrəli məktəbi, direktor müəllimlər, uşaqlar, mən sizə çox sağ ol deyirəm, mənim balalarım. Xatirimizdə qol qalsın ki, belə yazıçılar var, bayında belə bir yazıçının bir beyinə getmişdir. Mən öz qohumlarıma çox sağ ol deyirəm. Yəni, İzzət müəllim mənim dayımın, anamın dayısı oldu. Mənim demə dayı nədir, bilirsiniz.
həm də ki, kürəkərimizdir. Sizin dairiniz var. Dairimiz. İzzət müəllim düz deyir. Deməli, o Bakıda Qəmədəli muhtarı. Və İdərəli onları oxutduruq, onları göndərib. Yaxşı mütəxəssisdir. O da onun yoldaşıdır, bacımın qızıdır Natıva. Həm də deyir, deməli, qohumda, qohum. O da onun balaca oğludur, bir oğlu da 2 ildə həkimlik oxuyur, bir əskərdir. Ceyhun. Mənim daimin oğludur, yeganə bir daimimiz var idi bizim, iltifat. Deməli, o limon savxozunda, Astaranın limon savxozunda İkinci şöbenin müdürü. agronom idi. İkinci şöbe O belə iş başında hava düşmüşdü, buna balaca olanda 5 il olanda. Elə atası deyirdi, amma anaları Məşəmə xanım sandı, qəşəng, yaxşı, qəşəng qalıb, cavan gəlirdi. Sonra o Etibarın yoldaşı deyib, qəşəng gəlməyizdir, çox mehriban, hörmətli gəlirdi. Sonra İzzət də atasız deyildi. Anasız atasız deyildi. 5-də olanda eyni gündə atası və anası da deməli, mən sizin hamınızda hal-hazırda bir kitab çap olunur, nəsildən nəslə. Bizim 7-ci babamızdan başlayıb, belki müasir gelir nəslinə qədər çalışılan, işləyən, necə olacaq. Bugün üçün bu çapılardı, bugün təqdim edərdim, olmadı. Amma bu başdan deyirəm, hamıdır. İyun ayının ya ortaları axırı Astara rayonunda, rayon üzrə, mənim 80-ci keçirəcək. Gedeceğim bak. Kızlar, baxamazda, mənim sizə Nilüfer gəlsin, Zinekir Mahmudi gəlsin və siz də Nərman müəllimi qızıdır, tanırsan? Türk dedesinin bir yeri işte. Az o, Nərman müəllimlə biz gəldik, onun qızı Nərman. Sevda xanımdır. Söhbət müəllimləri işləyir. Yaxşı sağlıqlı qızlardan biri. Sizə Allah sizə çox can sağlıq versin. Son 80'dan dolayı anı. Ümumiyyətlə, mən yerim, burada 80 yaşında adam yoxdur. Yox. Aha. Baba deyil. Yox. Babanın dediği kimi. Mən pillə qalxıram. Xahiş edirəm, siz də mənim davamcı pillə qalxıram. Çay içmək istəyirsə, aşağıda gözləyir. Kimin vaxtı yoxsa gezmək istəyirsə, çox sağ olun, hürmətlərim, iştirak edin. Çox sağ olun.